İnsan aqibətini xeyirli eləyən amillərdən biri valideynə xidmətdir. Ataya, anaya xidmət elə. Xidmət elə, sənin üçün səmimi qəlbdən dua eləsinlər. Və o dua sənin aqibətinin xeyirli olmasının səbəblərindən biri olacaq. İstəyir ata-ana həyatda ola, istəyir həyatdan getmiş ola. Fərq eləmir. Həyatda olanda bir cür xidmət edirsən, dünyalarını dəyişdilər, xidmətin növü dəyişir. Başda istiğfar eləyirsən, dua eləyirsən, qəbrini ziyarətinə gedirsən, xidmət eləyirsən, amma növü dəyişir. Yenə də xidmət eləməlisən. İnsanın dünya və axirətini bərəkətli eləyir. Heç bir amil bəlkə də bunun qədər təsirli deyil. Həyatınızda nə vaxt düyün yarandı? Birinci buna baxın ki, valideyninlə münasibətin necə? Sonra başqa mövzuları araşdırırsın.